nəyisə bir hansısa bir işi görürəmsə, hansısa bir mənim əməyim varsa orada, mən özümü çox xoşbəxt hesab edirəm. Başqa deyə bilərəm ki, bugün Şəkimizdə bizim çox böyük işlər görülür. Həmin işlərin də içində tənqidə layiqi də var, xoşa gələnləri də var, xoşa gəlməzləri də var. Bunların hamısını da açıqlamaq, yəni ki, tənqiddən qorxmaq lazım deyil. Bəzi tənqidi söhbətlərə də getmək lazımdır. Bizim də mənim o nətər deyim, o tək başına çəpələdiyim qəzetdə də biz Şəkinin həmişə Şəkini təbliğ eləmək üçün, Şəki ilə bizim bütün dünyaya Şəkini tanıtmaq üçün bu işlərdən ötürü mən çalışıram.